orada yaşayır onlar. Bence orada yaşayır. Öyle ikisi yana bala. Anlamalı. Eri de var, er değil de yaş ki. Neydi bəs? Ne bileyim, orada bir gelip gelir ama... Ne yaşlı adamdı? Yaşlı adamdı, iki ailesi. Yaşlı adamdı. Ha. O uşaq o kişinindi, görəsən? Ha, kişinindi. O kişinindi, ha. Hərdən birdən gəlir, ha? Bəs bunlar nə ilə dolanırlar? Bilmiyorum baba, yalan deyirəm. Bizdən elə arada gəlir məndən 5 manat, ondan 3 manat. Gəlib buranı təmizləyirdi, 20 manat belə köməkli edirdi yani. Yani belə də səfalət içərisində də bərbər. Uşağın da deyəsən xəstəliyi var. Ha, xəstədir biraz. Əqli xəstədir. Həm də ürəyində qüsuru var. Ürəyində də qüsuru var. Lan çağır görüm ananı. Olmaz oğlum, adam söyüş söyməz. Ananı çağır ananı. Bacı. Acı gülüm burada. Yaxşı yaxşı, hirslənmə, hirslənmə. Hirslənmə, bax burdan nəsə töküb eləyərsən ha. Heç nə eləmə, yaxşı? Kaskı da yox, yox, kraska zat tökmə, heç nə eləmə, yaxşı. Yaxşı, hirslənmə, hirslənmə, sakit ol. Sakit ol. Bacı sen yakına gel, yakına gel bacı. Bacı döyür o seni orada. Ha? Uşak döyür o. Uşak onu döyür. Böyle şeyler olur da öyle mi? Uşak biraz... Narahat uşaktır. Narahat uşaktır, dəcəl uşaktır. Anasını da deysen incidir. Sözüne incidir, he. Sözüne bakmır anasını. Döyür vurur. Bəs bu atası olmalıdır uşağın bir de yaşlı var kişi. Var atası da. O da görürsen gelip eləyir mi? Gelir. Gelir gelir. Ama bu ananı döyür vurur içeride incidir. Başa düştüm. Bacı seni vurur içeride o.